Salam, hər vaxtınız xeyir. Efirdə CVN TV studiyada isə mən Nübarə Əbilqızı sizinləyəm. Yaxın 2 saat ərzində maraqlı və yeni xəbərlər elə sizə çatdıracam. Odur ki, dünyada və Azərbaycanda baş verən xəbərlərdən elə agah olmaq istəyirsinizsə, gözünüz və qulağınız CVN-də olsun. Başlanğıc. Qeyd edim ki, bugün iyun ayının 4-ü 2018-ci il tarixidir və həftənin birinci günü, yəni bazar ertəsində sizinlə görüşürük. Bütün həftə boyu ən xoş xəbərləri və yaxşı xəbərləri eşitməyiniz diləyi ilə deyib, bu saatda olan ilk xəbərə keçid alıram. İlk xəbəri həmkarım Maya araşdırıb, Mayadan eşidəcəksiniz, amma qısa xülasə üçün isə məhz Anarı Newsroom-dan eşidəcəyi. Anar? Anar? Mənim. Anar, xoş gördük səni. Xoş gördün, Yubar. Buyur, Anar, xəbəri səndən eşidək. Yubar, deməli, 20-ci əsrdə Misirdə tapılan sirli Şahin mumiyasının içindən uşaq meyidi tapılıb və mumiyanın içərisində tapılan bu, daha doğrusu, mumiyanın nə az, nə çox 2000 il yaşı var. Təsəvvür edirsən? Bəli, 2000 yaşlı mumiyadan danışacaq, daha ətraflı Maya danışacaq. Təşəkkür edirəm, Anar. Buyur. Bəli, Anar idi, o qeyd etdi ki, artıq 2000 yaşlı mumya aşkarlanıb və Maya, xoş gördük, hər vaxtın xeyir. Hər vaxtın xeyir, Nibar. Bugün mikrofonlarla yaman belə davadalaşdıyam sanki. Buyur, sən eşidək. Bu xəbəri, yəni ki, mumya ilə bağlı balaca bir uşağın mumyası tapılıb. Bu, London Qərbi Otari Universitetinin alimi Andrew Nelson kəşflə bağlı açıqlama verdikdə bildirib ki, o dövrdə uşağın xəstə dünyaya gəlməsi, ailəsinin isə onu yəni dəfin etmək əvəzinə mumya talisman yəni ki, bəli, görünüşündə mumyalayıb. Söhbət bu mumyadan bəli, gedir. Bəli, söhbət bu mumyadan gedir. Alimlərin fikrinə görə qədim Misirlər 4000 il əvvəl mumyanı öyrəniblər və bir qayda olaraq Misir fironlarının sərdabələrində təkcə öz meyitləri yox, sevimli heyvanlarının, arvadlarının, düşmənlərinin, hətta qida ehtiyatlarının da yəni mumyalandığı zaman özləri ilə dəfn edirlərmiş. Bəli, mumyalanmaq adəti çox qədim zamanlara dayanır. Bəli, qədim zamanlara gedib dayanır. Və həmçində qədim inanclara əsaslanır. Bəzi toplumlarda bu ölənin ruhuna istayişlə, inamla bağlı idi. Bəzilərində hətta əşyalarını da yanında mumyalayırdılar. Bəli, bilirsən ki, Misirdə, nəinki Misirdə, bir çox tarixi kitablarda bu haqda məlumatlar yayılıb ki, mumyalamasalar bilə insan öldüyü zaman onu basırdıqlarında onun yanında hətta öz xadimələrini bilə ki, basdırırdılar ki, kənizlərini, onun kənizlərini, yəni ki, onlar inanırdılar ki, bu həyat bitmir və həyat davam edir. Yəni, öldükdən sonra da həyat bəli, var. Bəli, növbəti bir həyat var və o həyatda həmin o kənizləri onlara qulluq edəcək. Onlara qulluq edəcək, bəli. Mumiyalanma artıq qeyd etdi ki, qədim zamanlardan mövcud idi, amma mumiyalanmanın dəqiq tarixinə ensək, balzamlanma vasitəsilə çürüməkdən qorunmaya qədər gedib çıxırdı ki, insan cəsədlərini mumyalamaq qədim zamanlardan başlayaraq Çili, Peru, Misir, Çin, Yaponiya, İtaliya, Altay Respublikası, Rusiya, Polşa, Danimarka və dünyanın bir çox ölkələrində həyata keçirilib. Biz Rusiyada son örnək kimi, yəni Leninin bəli, muzeydə hal-hazırda ki, o muzeyi cəsədini görə bilərik ki, mumyasını görə bilərik ki, müəyyən zamanlardan bir ilini xatırlamıram, amma mumya yenilənir, böyük bir proseslərlə yenilənir. Bəli, səhv etmirəmsə 4 ildən bir, səhv etmirəmsə 4 ildən bir yenilənir və hər yenilədikcə, yəni mumyanın böyük bir məbləğdə xərci. Bəli, çox küllü miqdarda bir pul xərclənir ona. Xərclənir və nəinki Leninin, hətta bir çox yəni ki, dünyada məşhur yəni insanların cəsədləri mumyalanıb və daha sonra isə onların bəzilərinin cəsədi dəfin edilib. Mən yəni ki, bu xəbərlə bağlı əgər tarixə keçək ki, tarixdə isə bu mumyalanma ilk dəfə
Çinçoro qəbiləsində aşkar edilib və Çinçoro qəbiləsi Cənubi Amerikada yerləşən Takna, yəni biz bildiyimiz Peru, Afrika Tapakala, yəni Çilli şəhərlərində və Çillidə yerləşən Akatama səhrasında aşkarlanıb eramızdan əvvəl və Çinçorlar yığılcıq bir yığıcılıq və ovçuluqla məşğul olublar və bu qəbilə üzvlərinin yaxınlarını və əzizlərini ölümü ilə barışmayıblar və onlara görə də onlar yəni düşünürdülər ki, həyat bitdikdən sonra əgər onları mumyalasalar, nə zamansa onlara qovuşacaqlar və qədim Misirdə ölülərin hansı proseslə mumyalandığı mütəxəssislərin tərəfindən uzun müddət araşdırılıb və insan cəsədinin balzamlandıqdan sonra həmin ədviyyatlarla, yəni bilirsən ki, xüsusi ədviyyatlar da yəni mumyalayırlar. Bəli, təbii ki. Bu ədviyyatlarla mumyalama 7 mərhələdən ibarətdir. O mərhələlərdən bax danışaq biraz. Yəni var mı məlumat? Necə olur? Ölən yəni insanı ilk əvvəl şərab və ədviyyatla yuyurdular. Hı-hı. Daha sonra bədəni parçalanan çürümədən çıxarılması lazım idi. Bilirsən ki, bəzi yəni ki bədənin hissələri var ki, onlar tez çürüyürlər və insanın yəni bəli, gözdür məsələn, bəli. Göz ətrafı hissə tez çürüyür. Onu çıxardırdılar və xüsusi olaraq yəni bir alət ilə beyni çıxardırdılar. Beyin təmizlənirdi. Bəli, beyin sadəcə, təmizlənirdi. Daha yəni biz sonra... əslində o mumyalanma deyəndə bütün hər şey olduğu kimi mumyalanmırdı. Hər o... şey, bəli, bir çox yəni ki, var ki, onlar çıxarılırdı. Hətta qarın yarılaraq daxili orqanlar çıxarılırdı. Bəli, bəli, hətta bilirəm ki, son qidalanma nə isə onu oradan çıxarırdılar ki, o çürümə verməsin. Bəli. Onu bilirəm. Həm çürümə verir, həm də bilirsən ki, daxili orqanlar artıq pis qoxu da gətirdiyi bəli. Üçün, yəni daxili orqanları çıxardırlar. Sadəcə sürsümük və ət üzərində bəli. Qalmış sürsümük mumyalanırdı. Bu da mumyalanma, amma baxmayaraq ki, belə idi, mumyalanma çox məşhur idi və bəli, çox məşhur idi və eramızdan əvvəl az əvvəl də qeyd etdim ki, 9-cu və 4-cü minilliklərə yəni ki, gəlib təsadüf edir və bu təsadüf də eramızdan əvvəl idi və biz uşaq barəsində danışdıq ki, bu uşağı yəni talisman görünüşündə mumyalayıblar və yəni mən araşdırarkən alimlər belə düşünürlər ki, o zamanlar yəni həmin ailə yəqin ki, öz övladlarını itirməkdən qorxublar və yaxud da düşünüblər ki, əgər bunları, yəni bilirsən ki, az əvvəl də qeyd etdim ki, mumyalandığı zaman insanların bəziləri düşünürdülər ki, onlar da nə zaman qovuşacaqlar və ailə də bunu talisman görünüşündə mumyaladıqları üçün düşünüblər ki, nə zamansa elə öz övladları ilə qovuşacaqlar və talisman kimi qorunub saxlanırdı və bir uşaq da yenə var idi, bu Rosariyadır. Bu Rosariyada bilirsən ki, 1920-ci ildə sətəlcəmdən ölüb bu bəli, kiçik bilirəm. Qız və bu kiçik qızın atası bəli. Bəli, general Lombardonun əmri ilə uşaq mumyalanıb. Görüntülərimiz Maya yoxdur, səhv etmirəmsə. Əmin. Görüntülərimiz olmalı idi, yəqin ki sən düşməyir. Adını hə, var, bəli var. Odur ki, elə izləyək. Söhbət bu qızdan gedir. Onu da qeyd edək ki, bu qızcığaz əslində çox təbii bir halda mumyalanıb. Bəli. Yəni, heç də mumiyə bənzəmir. Diqqətlə baxmasan, bilmərsən ki, o mumiyadır əslində. O, canlı uşağa bənzəyir. Uşağı canlı uşağa bənzəyir və bu uşaq sətəlcəmdən. Yəni dünyasını dəyişmişdi və atasının 4 yaşındaykən və atasının əmri ilə bu indi harda sərgilənir bu maya? Məlumatın var mı? Bu barədə məlumatım var. Aha. Keçid olaraq ilk amma onu deyə bilərəm ki, İtaliyadadır. Aha, yəni ilk olaraq İtaliyada, amma hansı muzeydə olduğunu, hə, yox, yəni ümumi olaraq şəhər olaraq soruşurdum. Şəhər olaraq bəli, İtaliyada. İtaliyada. İlk mumyalanmış insan fironlar kimi mumyalanıb, yəni 61 yaşında xərçəngdə dünyasını dəyişən bir taksi sürücüsü bəli, olub. Bəli, ilk dəfə mumyalanma taksi sürücüsünün üzərində aparılıb və ilk insan olaraq tarixə düşüb ki, ilk mumyalanan insan olub, 61 yaşında xərçəngdən vəfat edib və bu taksi sürücüsü olub. Söhbət bu adamdan gedir. Bəli, söhbət bu adamdan gedir və Misirdəki fironlar kimi mumyalanıb. Bilirsən ki, fironların mumyalanması çox təntənəli şəkildə
keçirilirdi və onların yəni dəfnində də bir çox bəzən yeməklər, bəzən onun sevdiyi əşyalar da onunla birlikdə dəfn olunur. Bəli, hətta daha sonrakı illərdə, yəni indiki dövrümüzdə o əşyalanmış, üzr istəyirəm, mumiyalanmış qəbirlərdən nə qədər zinət əşyaları, küllü miqdarda küplər, bax bütün bunları tapmaq yəni mümkün olub ki, bu da həmin o sən dediyin, mən dediyim o mumiyalanma zamanına gedir çıxır. Mumiyalanan liderlərdən danışacağıq. Mən bayaq artıq qeyd etdim ki, Rusiyanın da liderlərindən biri Lenin mumiyası var. Günümüzə qədər o mumiya qalır və müəyyən bir illərdən keçərək, prosedurlardan keçərək elə yenidən bərpa olunur, bərpa işləri elə təmin olunur. Digərləri də var ki, maya onları sıralayıb. Məsələn, Evita Perón var. Evita Perón var, bu Argentinada yerləşir və keçmiş Argentina prezidentinin həyat yoldaşı olub, ikinci xanımı və Eva kimi tanınan Evita Perón Argentina tarixində ən sevilən qadınlardan biri hesab olunurdu və Perón'un mumiyalanmasından dərhal sonra yəni oradakı gördüyünüz videoda gördüyünüz yəni görüntülər çəkilib və yanında olan şəxs isə əhəmiyyəti əməliyyatı həyata keçirən həkim olub. 1952-ci ildə vəfat edib Evita Perón xərçəng xəstəliyindən. Bəli. Bir daha qeyd edək ki, Evita Perón Argentinanın liderlərindən. Liderin ikinci xanımı olub və bu xanımın daxili orqanları da qorunacaq şəkildə mumiyalanıb. Bəli. Daha sonra isə Lady Xin Zui var. O da Çinin. Bəli, o Çinin Çinli xanımdır. Bu dünyada ən yəni mumiyalanmış və ən indiki dövrümüzə gələn çatan ən belə qorunub saxlanan mumiyalardan biridir Hesab və sahib yəni ki məşhurluğu ölümündən 2000 il sonra çatan Lady Xin Zui tarixin ən yaxşı qorunan mumiyası olaraq bilinir və onun belə bilinmə səbəbi isə görünüşdən çox fiziki bütövlüyüdür. Çünki bu qadının beyni daxil olmaqla bütün orqanları hələ də olduğu kimi qalır. Yəni beyni də mumiyasının içindədir. Bəli. Qəribədir. O görüntülər də yəqin ki, uyğun olmadığı üçün bax elə bağlanmışdı. Bəli, yəni blur edilib, uyğun olmadığı üçün. Bax burada maraqlı bir yəni görüntülər var. Mən bunları da çatdırım ki, beyin necə alınırdı? Həmin o mumiyanın içindəki beyni söküb çıxarırdılar. O beyni burundan keçirilən xüsusi bir belə yəni oraq kimi bir yəni dəmir bir alət olub. Alət var idi, bəli, bax həmin alət, o alət vasitəsilə burundan salıb bütün beyni çıxarırmışlar. Bəli. Çox qəribədir. Həmçinin onu da qeyd edək ki, bu mumiyalanma təkcə ilə həyatda baş vermirdi. Daha sonra bütün bu maraqlı və biraz da qorxulu bir bu halı, mumiyalanma halını filmlərə də daşıdılar. Çox məşhur mumiya filmi var mumiya ki, bilirsən. Mumiya filmi var, bilirəm və bir çox filmlər var ki, o filmlərdə mumiyalarla bağlı yəni çəkilib və mumiyalanma. Hətta səhv etmirəmsə, adı yadımda deyil, bir dənə cizgi film var idi mumiyalanma ilə bağlı. Mumiya adlanırdı elə cizgi filmdə. Bəli. Dünyanın yəni daha sonra La Dolcella haqqında danışmaq istəyirəm ki, o 1450-1480-ci illər arasında yəni vəfat edib və Cənubi Amerikada yerləşir. Bu xanım 15 yaşında olduğu düşünülən mumiya 500 ildir öldüyü formada qalıb. Necə ölübsə, yəni ki, ayaq necə oturacaq, oturaraq ölübsə, elə də qorunub saxlanır və La inklərin o dövrdə necə göründüyünü, geyindiyi və yaşadığı anlanmış üçün bugün əlimizdə olan ən konkret dəlil hesab olunur. Yəni ki, bilirsən ki, inklər yəni qədim bir tayfadır və bu qədim tayfanın bir yəni ki, şəxslərindən biri olub və necə ölübsə də Bəli. Elə də qorunub saxlanır öz geyimi ilə birlikdə. Yəni bu çürüməni necə çürüməni filan necə ölüyüblərsə, qarşısına alıblarsa, bax bu çox maraqlıdır. Hər halda.
yəni bu işin artıq ustaları var ki, bu işi bəli, bu işin ustaları var və nəinki biz baxdıqda hansısa bir Misirin şəxsləri, fironları, yəni mumyalanırdı. Daha sonra kimlərinsə yəni övladım olsun, sevimli həyat yoldaşım olsun, yəni onu dəfn etmək əvəzinə mumyalanıb qoruyub saxlayırdılar. Hətta bizim yəni türklərdə də var ki, türklərin içində də mumyalanan liderlərimiz var. Liderlərimiz var. Bundan əlavə, yəni mumyalananlar içində ən elə məşhurları və mumyalanmağa o tabi tutulanları elə liderlər və rütbəli şəxslər idi. Yəni adi vətəndaşlar o qədər də mumyalanmadan yararlana bilmirdilər. Amma biz qeyd etdik ki, ilk insan, yəni ya, sürücü... İlkdən sonra, daha sonra maya bu belə oldu. Yəni, əsasən kimlərin qalmasını istəyirdilər, kimlərin tarixlərə daşınmasını istəyirdilər. Bax, tarixi şəxslərin, öz dövrünün o məşhur şəxslərinin ki, Leylin bunlardan yəni örnəkdir. Sən qeyd etdiyin kimi türklərin də var. Bax, bəli, onu izləyək. Bu türklərin də mavzaleyləri də var və bu deyilənə görə bu müzeydə dünyanın ən yaxşı mumya kolleksiyası mövcuddur və bu müzeydə zamanında Anadolu naziri olan Şahzadə Cumhurdar ailəsi, həyat yoldaşı, uşaqları, Amasiya əmri İşbuğa Noin, Amasiyada hökm etmiş Pərvanə bəyə aid mumyalar var. Osmanlı sultanlarından da mumyalı olan sultanlar da var və Osman Qazi, Orhan Qazi, Yavuz Sultan Səlim və 2-ci Bəyazid, onların, o şəxslərin də mumyası həmin mavzaleydə qorunub saxlanır. Və mən bunu da qeyd edim ki, bilirsən ki, bu yaxınlarda bir xəbər ortaya çıxmışdı ki, 4000 il, yəni illik mumyanın tarixi məlum olmuşdu və bu kimə məxsus olduğu isə ABŞ-ın Federal Təhqiqat Bürosu araşdırıb tapmışdı və ABŞ-ın kəsik halda olan mumya 2009-cu ildə etibarən Boston Muzeyində sərgilənir və onun dişindən götürülən nümunə genetik araşdırma nəticəsində mumyanın yuxarı Misir, yəni biraz adı qəribə olsa da Tçehut-Yanaxdaya aid olub. Bəli, qəribə adı var əslində. Mumyalanmadan elə danışdıq. Bir daha qeyd edək ki, mumyalama çox qədim bir sənətdir. Bununla yanaşı qədimliyini, yəni qədimliyini indi saxlaya bilmir, amma tarixi olduğunu saxlaya bilir. İndiki dövrdə saxlaya bilmir, ancaq baxdıqda bizim yəni dövrlərimizdə, hətta az əvvəl də qeyd etdim ki, yəni 15-ci əsrə əgər baxsa, 16-cı əsrdə, 17-ci əsrdə mumyalanma hələ də mövcud idi və insanlar öz sevdiyi şəxsləri yəni əgər istəmirdilərsə dəfn etmək, onları mumyalayırdılar və onları elə də qoruyub saxlayırdılar və hətta biz xəbəri başladıq ki, bu uşaq barəsində olub ki, onun ailəsi onu dəfn etmək istəməyib və onu talisman kimi mumyalanıb və həmin uşaq indiki dövrdə tapılıb və o uşağın 2000 il yəni ki, mumyanın yaşı var. Bəli, bir daha qeyd edim ki, həmkarım Maya ilə mumyalardan sizə danışdı. Təşəkkür edirəm Maya, əgər söyləyəcəyim başqa bir məlumat yoxdursa, mövzunu elə burada yekunlaşdıraq. Mən mumyalarla bağlı bütün məlumatlarımı çatdırdım. Amma sənin növbəti xəbərlərdə, növbəti saatlarda yeni xəbərlərlə görəcəyik təbii ki. Odur ki, CVN-i izləyin və Mayanın xəbərlərini məhz CVN-də görə bilərsiniz. Mən isə digər növbəti xəbərə keçid alıram.